İzləyicilər, bir dənə əla bir variant tapmışam. Düz şəhər yolunun üstündə. Bütün şəhərə gedən avtobusların astanovkasından 50 metr aralıqda. İki otaqlı həyət evimizdir. Və belə bir də xudmani həyət hissəsi var. Oturub durmağa, istirahət eləməyə əla bir həyətimiz var. Belə bir girişdə koridor sistemi var. Səliqəli şəkildədir. Xudmani iki otaq axtaranlar üçün əla bir variantdır da, bax belə deyim. Belə bir sanuzelimiz var. Bütün aksesuarlar quraşdırılıb. Evimizdə yaşayış var hal-hazırda. Belə bir qonaq otağımız var. Səliqəli şəkildə. Evin istilik sistemi peçli gördüyünüz kimi. Belə bir xudmani mətbəxi var. Pəncərəsi də öz yerində. Bura isə evimizin digər yataq otağı. Evimiz əla bir yerdə satışa çıxıb, belə deyim də. Şəhər yolunun üstündədir, Binəqədi qəsəbəsində. Hər yerə yaxın yerdədir. Evimizin qiyməti 40 min manat.